Dedim ki, 150 manat məni qani eləmir. Deyir, Allah'ına şükür elə, sən o 150 manat da köçüb. Yenə mən 2 gün bundan qabaq bir də zəng vurdum. Mənə deyir, qazı ışığı yandırırsan, get ödə. Mən nə ilə ödəməliyəm bu qazı? Axstafa rayon sakini Fətəliyeva Sədaqət iki oğlunu da cəbhəyə, vətən müharibəsinə yola salıb. İki oğlunun hesabına dolana bilən Sədaqət xanım, oğulları cəbhəyə getdikdən sonra sosial durumunun xeyli çətinləşdiyini deyir. 3 ay ərzində Axstafa rayon icra hakimiyyətinə çoxlu müraciətlər edən ana yalnız 150 manat yardım ala bildiyini deyir. Bu pulla kommunal xərclərini mi, yoxsa nəvələrinin qayğılarını mı çəkəcəyini bilməyən ana yerli orqanların laqeyd münasibətlərindən şikayətçidir. Fətəliyeva Sədaqət, Axstafa şəhərinin Nərman Nərmanov küçəsi ev nömrə 12-də yaşayıram. Mənim 2 uşağımın ikisini də vankomat çağırışı ilə hərbi xidmətə gediblər. Biri bu dəqiqə hal-hazırda Laçın döyüşlərindədir, biri də Qubatlıdadır. Mən sizdən xahiş edirəm, prezidentimiz də Çində olmaq şərtilə, mənim uşaqlarım orada olsun, mən də istəyərəm, vətən döyüşlərində xidmət eləsin. Amma bizim bu Axstafan icra hakimiyyəti, mən getdim icra hakimiyyətinin qəbuluna, məni qəbul etmədilər. Aşağıdan mənə nömrə verdilər, birinci mərtəbədə. Dedilər, gedin bu nömrə ilə əlaqə saxlayın, deyin ki, nə dərdiniz var, söyləyin. Məni icra başçısı qəbul etmir. 3 aydır mən ora gedib gəlirəm, məni qəbul etmədi. Mən zəng vurmuşam, oranın nümayəndəsi götürür telefonu, mənə cavabında olur ki, sizə 150 manat pul ayrılır. Mən də yəni dedim ki, 150 manatla 3 ay müddətində başsız qadın, evdə tək tənha yaşayıram, mənim uşağımın birinin evladı olur, 2 aylıq uşaq mənim evimdə, mən o uşağa baxa bilmirəm. Mən də dedim 150 manatla mənim qazım 90 manat pul yazır, ışığım 35 manat pul yazır, mənim qazımı ışığımı kəsirlər, mənə köməkdarlıq edin. Mənə deyir 150 manat pul sizə ödənilir. Mən də dedim ki 150 manat məni qani eləmir. Deyir Allah'ına şükür elə, sən o 150 manat da köçür. Yenə mən 2 gün bundan qabaq bir də zəng vurdum. Mənə deyir qazı ışığı yandırırsan get ödə. Mən nə ilə ödəməliyəm bu qazın ışığın pulunu? Mənim bir yerdən imkanım yox. Məni qardaşım, bacım, anam gil saxlayır, yeri gələndə produkumu. Amma yenə də mən dolana bilmirəm. Sizdən xahiş edirəm bizim bu icra başçısına, yəni deyin ki, mən bir çətin vəziyyətdə yaşayıram. Mən uşaqlarımın başçının qəbuluna getdim. Başçının qəbuluna məni qəbul eləmirlər. Aşağıdanca məni geri qaytarırlar. Nə deyirlər? Deyirlər ki, get bu nömrələrə zəng eləyin. Mən də bu nömrələrə zəng eləyirəm. Nömrələrdə də mənim cavabım odur ki, siz 150 manat pul alıbsınız, sizi bəsdi, gedin nə arsınız, harə istəyirsiniz, şikayətinizi eləyin. Sizə kim dedi ki? Mən ora zəng vuranda oranın nümayəndələri. Kimdir orada işləyənlər bilmirəm, oradan mən cavabımda bu cavabları alıram. Mənə deyir, qazı ışığı yandırıbsan, get pulunu ver. Mən nə ilə verməliyəm o qazın ışığın pulunu? Mənim imkanım yoxdur. Sizdən xahiş edirəm, icra başçısına deyəsiz, mənə köməkdar olun. Necə dəfə gedirsiniz başçının qəbuluna? Haradasa bir 5 dəfə, 6 dəfə getmişəm. Qəbul eləmir. Qəbul eləmirlər. Mənə deyir ki, giriş yoxdur icranın qəbuluna.